but he was there. It comes to Salah. There it is. In by Marks. Oh, lovely touch. Here is Harry Kane for Tottenham. Oh, what a goal! Salam əziz dostlar, xoş gördük bir daha birinizi yerindən qarşınızdayım. Bu dəfə tək əmin yoxdur. Bəzi səbəbləri bu dəfə keyfərə qoşula bilməyibdir. Çalışacağım çox yoxluğunu hiss etdirməyim. Mövzumuz Premier Liqada həmişə olduğu kimi və çalışacağım ki, bu dəfə ilk turda baş verən hadisələr, ikinci turda olan oyunlar haqqında danışım. Başlayırıq ilk turun icmalından, qısa icmalına keçək. İlk turda bir sıra məğlub nəticələr qeydə alındı. Bəzi komandalar yaxşı mənada təcrübələndirilən, bəzi komandalar isə qaldığı yerə davam edirlər. Debutan qələbələrlə başladı, çempionluq oynayan komandalar öz-öz keçişini sevindirdilər. Son çempionsa məğlub oldu. Açılış maçından başlamaq istəyirdim. Brentford Arsenal maçından turun debutant qələbə ilə başladı mövsümə və bəziləri üçün bu çox gözlənilməz oldu, bəziləri isə Arsenalın olduğu vəziyyətə əsasən düşünürlər ki, sensasiyon nəticə deyil. Açığı mən üçün də heç bir gözlənilməz nəticə olmadı, çünki Brentford bir neçədə izləyirdim və izlədiyim qədərdən bu komanda möhkəm, güclü komanda təsiri bağışlayırlar. Arsenal deyəndə isə Arsenal problemləri davam edirdi. Ötən mövsüm qaldığı yerdə davam edirlər. Bayaq qeyd etdiyim nüanslarını bir də bu ilə Arsenal aiddir bu məsələ. Yenə komanda azlaşıq işlərini məğlubiyyətlə üzdü və Brentford maçında isə komanda ümumiyyətlə deyək ki, pis oynadı. Yox, əslində elə də pis oynadığını düşünmək olmaz. Sadəcə Brentford daha yaxşı çıxışı, daha səliqəli oynadı. Müdafiə planları xüsusilə Arsenal bir iki epizod olmalı, ciddi epizod vermədilər və layiq olduqları qələbəni qazandılar belə düşünürəm və Thomas Frank komanasına ilk qələbə münasibətilə təbrik etmək lazımdır. Çox gözəl futbol nümayiş etdilər ciddi ideal rəqiblərinə qarşı. Digər məsələ isə bundan ibarətdir ki, Arsenalda problemlərin keşiyində hücum problemi var, müdafiədə problem olduğu göründü. Pablo Mari və Ben White ikilisi istənilən səviyyəni vermədi və təsadüfidir ki, Brentford Arsenal maçında Brentford hücumçusu Ivan Toney Ben White'la çıxdığı mübarizələrinin 13 mübarizə 7-sinə qalib gəlir ki, bu da 50%-dən çoxdur. Belə deyək, Arsenaldan qalib ayrıldı. Əksinə isə Ben White'ın özü isə hava toplarındakı axsaqlığı nümayiş hiss olunur və o da çıxdığı 8 hava mübarizəsinin yalnız 3-ündə qalib gəlir. Bu da heç yarısı eləmir. Arsenal burada biraz məğlubiyyətə uğradı və digər tərəfdən də yanaşanda Brentfordun bayaq qeyd etdiyimiz səliqəli futbolunu qeyd etmək lazımdır. Amma istənilən halda Arsenalda bir pozitiv məqam qeyd etmək istəyirəm. Kieran Tierney adına bağlıdır. Kieran Tierney komanda yoldaşlarına 6 dəfə şans yarattı, amma buna heç bir qol çevirmədi. Ən real qol vəziyyətini Nicola Pepe yarattı ki, orada da əslində qapısını tərs ayda yaxalamışdı, amma qapıcı David Rayan, Ferdi Usman'ı qeyd etmək lazımdır. Çox əla seviyyədir. Yerim ki, bu turun seviyyədir fikrimcə. Çox gözəl və Brentfordun qələbəsini rəsmiləşdirdi. Liqa yeni yüksələn digər komandalar gəlincə isə əslində təcrübələnən komanda Brentford və Watford oldu. Ötən mövsümdə ən yaxşı komandaların biri olan Aston Villa ilə qarşılaşmada Aston Villa meydandan sildilər. 3-0 üstünlüyü var. Sonradan düzdür Villa oyuna döndü, amma artıq gec idi. Digər debutant demək, digər yeni yüksələn komanda, qayıdan komanda daha doğrusu Norwich City isə Liverpool məğlub oldu və açıq deyil, yəni yaxşı mübarizə apardılar Liverpoola qarşı və 2 il əvvəl olduq ki, ilk qola qədər bacarıqlarını etdilər, amma ilk qoldan sonra isə tamamilə Norwich sıradan çıxdı və Liverpool asan qələbə qazandı. Liverpoolun biri Chelsea də turu qələbə ilə başa vurdu və Chelsea Liverpool kimi 3-0 hesablı qələbə ilə mövsümə start verdi və əslində Liverpoolun eksperiyensiyası daha dominant çıxış etdi, dominant oynadı. Bəlkə bu ev sahibi olduğu üçün və rəqibi Crystal Palace olduğunu görürdü, amma həqiqətən də Thomas Tuchel'ın komandası Superliga yolunu heç hiss elətdirmədi. Baxmayaraq ki, birinci oyuncusu heyətdə yox idi və çox bəziləri maçda Pelasın ciddi təhlükə yarada biləcəyini düşünürdü Zadəganlar, amma Zadəganlar isə Zadəgan kimi oynadılar və layiq oldular qələbəni asanlıqla qazandılar. Chelsea nəzəri rəqiblərindən biri olan Tottenham'a keçmək istəyərdim. Tottenham'da turu qələbə ilə başladı. Əslində bu elə də gözlənilən bir qələbə deyildi. Çempiona qalib elədilər və Manchester City yenə məğlub oldu Tottenham səfərində. Son 4 maçda olduğu kimi və yenə onun işbirliyi Santo Manchester City şəhərləri qanlı qaraldan nəticə imza atdı. Çempion nəzəri rəqibə keçək. Çempion nəzəri rəqibə Manchester City turu darmalağınla başladı. İlk verilişimizdə bunu həsr etmiş əslində Manchester City rəqabətinə və açıq deyim, mən üçün biraz təcrübə oldu Manchester United'in bu hesabla qələbə qazanmağı və bir nüanslı bir faktı qeyd etmək istəyərdim. Manchester United qol buraxdıqdan sonra xüsusilə o normalda ötən ildə gördüyümüz kimi
Old Trafford sindromu var idi komandanın. Amma bu dəfə qola çox tez reaksiya verdilər və bu da komandadan çatdı. Elkan Bulaq ikinci sənə əvvəldə Elkan Bulaqla qol komandaya problem yaradı, amma qırmızı şeytandan qətiyyən içəridən pozmadılar və qısa zaman içində vurulan ki, onunla Leeds'i belə deyək sındırdılar və ötən il olduğu kimi yenə Elkan qollarla qısa zaman içində vurulan qollar sayəsində Yorkshire klubunu məğlub etdilər və bu dəfə də belə deyək, Manchester United ilk turun komandası ilə açıqlaşır və özlərini çempion kimi, belə çempion ola bilmək ehtimallarını verirlər, amma bu ilk turda elə ki, ilk turdan sonra çempionluq haqqında danışmaq absurd məsələdir, amma Manchester United çempion kimi oynadı bildir, çox böyük uğurlu mübarizə apardı rəqiblərinə qarşı. Digər maraqlı masa keçmək istəyirəm, başqa bir United-dən duelinə toxunmaq istəyirəm. Newcastle United, West Ham United ötən ildə bu komanda ilk turda qarşılaşmışlar və ötən ildə amma bu dəfə ilk oyunda ötən il amma 5 sahibi kimi 800 yönündə idi West Ham idi və Newcastle qalib gəlmişdi. Callum Wilson hesab atmışdı. Bu dəfə də Callum Wilson hesab atsan, bu dəfə West Ham qalib gəldi. Sağ-sağlamları səfərdə məğlub etdi 800 yönündə və maraqlı məsələ o ki, ilk turda, ilk verilişdə biz Said Biyanamanla da danışmışdıq ki, futbolcu West Ham istənə səviyyə çıxış etmir, amma ilk oyunda mövsümün ilk oyunda 1+1 etdi, bir gol, bir məsələ ötürməklə yanında qaldı. Ümumiyyətlə, ilk tur mənzərəsi bundan ibarət idi və keçək ikinci tura. İkinci turun açılış maçı Liverpool-Burnley komandaları arasında olacaq. Liverpool ötən il Anfielddə məğlub olduğu Burnley ilə qarşılaşacaq. Şansı ki, o maçda Liverpool naməğlub ev seriyası qırılmışdı, 69-cu oyunda qırılmışdı. Burnley və Liverpool silsilə məğlubiyyətdən əsasını qoymuşdu və Liverpool herhalde bir revanş haqqında fikirləşəcək. Digər turun diqqət çəkən maçlarından birində isə Liverpool və Tottenhamla qarşılaşacaq. Espirito Santo'nun ex-komandasının hazırcı komandasının mübarizə oynayacaq. West Ham Leicester maçı da turuma diqqətli olan oyunlarından biridir. Lider United Manchester United Southampton səfərinə yollanır. Turun ən diqqət çəkən maçı, mərkəzi maçı və mövzumuzu həsr edəcəyimiz maç Arsenal-Chelsea maçıdır ki, London derbisi olacaq ikinci turda, Chelsea ilk turda Patrick Vieira'nın penaltısından qalib gəldi. Hazırki komandasından qalib gəldi, amma növbədə olan Patrick Vieira'nın əfsanələşdiyi komandalar Arsenal'la qarşılaşırlar. Əksəriyyətinə görə Arsenal maçda Chelsea aşağı favoritdir, amma bu derbilərin favoriti olunur və Arsenal ilk tura məğlub oldu və bu məğlubiyyəti unutturmaq üçün azarkeşlərlə bəraət olmaq üçün Chelsea'nin maçı çox gözəl fürsət ola bilər komandalar üçün və qələbə qazanacaqları təqdirdə böyük bir ruh yüksəkliyi və yeni psixolojisi ilə keçirə bilər Mikel Arteta'nın komandası. Əks-səqdə məğlub halda isə Chelsea-nin maçdan sonra komanda növbəti turda Etihad səfər gözləyir ki və üst turdan sonra xalsını qalacağı halda Arsenal topçular çox ağır bir dövr gözləyir ki, bu da komanda daha da korlaya bilər. Əslində Arteta gəldiyindən sonra ilk turda Chelsea məğlub olmuşdu. Debüt maçında Chelsea məğlub olsa da, sonraki maçların hamısından Chelsea qalib gəlib, bir maç istisna etəcək bitmişsənməz. Və bir FA Cup finalında Arsenal Chelsea məğlub edib və ötən hər iki maçında biri Lampard, bir Tuchel olmalı, iki dəfə qalib gəlib Arsenal Chelsea və bu da Arteta'nın Chelsea qarşı olan uğurlu strategiyasının uğurlu nəticəsində və düşünmək olar ki, yenə də bir sürpriz hazırlaya bilər Arsenal Chelsea, amma razıyam ilk çətin olacaq komanda üçün, amma herhalde az önce qeyd etdiyim kimi bu derbidə azarkeşlər qarşısına çıxacaq Arsenal və azarkeşlər qarşısına izi çıxış edir, çox maraqlıdır. Əslində mövsüm arası fasilədə bu komandalar qarşılaşmasında Chelsea qalib gəlmiş Envers'də 2-1 hesabı ilə. Bugünkü Chelsea qarşı mübarizə aparmaq Arsenal üçün çox çətin olacaq. Bugünkü Arsenal üçün çətin olacaq və ilk turda fərqli nəticələr qazanan komandalar və belə deyək, az önce qeyd etdiyimiz kimi Arsenal əgər topçular qalib gələcək halda üstünlüyə keçirmiş olacaq və azarkeşlərlə bəraət qazanmış olacaq, amma Chelsea qalib vəziyyətə gedirsə, onsuz da onlar qarşıda çətin təqdim gözləyir və bu təqdimlərin birini sırada çıxarmış olacaq, çətin maçının birini sırada çıxarmış olacaq. Çünki zadəganlara qarşı da Liverpool, Tottenham səfər gözləyir və izləyir. City ilə maç var və bu maçlar ərəfəsində xalq ikisi planlaşdırmır bu Thomas Tuchel'in komandası. Heyətlər baxımından da əslində Arsenal Chelsea ilə qarşılaşmada ilk turda Pablo Mari, az önce qeyd etdik, Pablo Mari ilə Ben White'ın müdafiə ikisində problem var və Lukaku oynamayacaq çox maraqlıdır. Lukaku oynasa böyük ehtimal çox çətin olacaq Arsenal'a qarşı. Hava toplarında xüsusilə hava mübarizələrində bir neçə və Brentforddan maçda görülür. Brian Mbeumo və Ivan Toney kifayət qədər çətinlik yaşadılar White'a və o Arsenal zəif zamanı tutmuşlar. Düzdür, Chelsea daha çox top saxlayan komanda, Thomas Tuchel'in komandası top saxlayan komandadır. Amma istənilən halda Chelsea heyət olaraq da və hazırki vəziyyət olaraq da Arsenal'dan üstündür.
və haqlı olaraq onun favoriti, amma az öncə qeyd etmiş məsələ unutmayaq, bu derbi və derbilərin favoriti olmur. Arsenal üçün bu özünün bəraət maçı olmalıdır, özünün ispat maçı olmalıdır, çünki növbəti turda City ilə qarşılaşacaqlar və məğlub olacaqlar təqdirdə böhran daha da dəyərləşə bilər. Bu cəhətdən çox vacibdir bu oyunlar üçün. Və əgər tarixi məsələlərə toxunmaq istəyirdim, Arsenal maçı arasında tarixi haqq hesabları dəymək lazım. Məsələn, çox maraqlı məsələlər var. Əsrin əvvəllərində Arsenal dominantlığı var idi bu derbidə, Chelsea-nin derbidə. Hətta bir maç var idi, biz bilirik, Didi Drogba Arsenal üçün arzu olmaz rəqibdir, amma bir məsələ var ki, o digər tərəfdə daha ilk səfərdə Thierry Henry kimi oyuncu olub, Robert Pires olub, yəni Arsenal əsrin əvvəl dominantlığı ilə dövrdə Chelsea-nin məğlub etdiyi dövrlərdə xüsusilə də bu iki futbolçunun qanısı və Coman qeydində Stamford Bridge hat-trick edir və maraqlı şeyin maçda Zadəcanlar 2-0 öndən qələmən sonunda Nigeriya futbolçunun vurduğu 3 gol sayəsində Arsenal tarixi qələbə qazanmışdır Stamford Bridge-də. Amma bir məsələ var, Arsenalın 2003-2004 mövsümündə çempion olduğu dövrə toxunmaq istəyirəm. Bu komandalar düzdür, hər iki mövsüm, hər iki maçında Arsenal Chelsea qalib gəldi və Ranieri'nin komandası bunun əvəzində çempion liqasına çıxdı və gözlənilməz şəkildə topçuların müalicəkanlaşdı və qanatından yüksəldi. Bu belə deyək, həmin dövrdə əslində Chelsea əslində çempion oynayır və Arsenal'ın mübarizədə edib Arsenal'ı büdürdə bilərdi. Bəzi maçlar Chelsea xalat etməsəydi, bəlkə də bu çempion liqasının bacarıqlarını da xalat etdilər, amma bu xalat şeylər olmasaydı, bəlkə də Chelsea bir qabaq çempion olardı. Mağlubiyyət gəlməzdən qabaq çempion olardı, amma Arsenal həmin mövsümdə Angeton mövsümünü bitirmişdi. Turun mərkəzində olması haqqında bazarlığına qədər sizə məlumat verməyə çalışdım. Tarixi məsələlərə toxunduq. Bu maçla bağlı bacardığımız qədər düzdür, ilk efirdə olduğu qədər çox uzun dələ etməməyə çalışdıq. Amma inanıram ki, könlünüz oldu, inanıram ki, xoşunuza gəldi. Texniki problemlər səviyyədə çəkiliş yandı və sizinlə bu cür sağollaşma məcburiyyətindən qaldıq. Sağ olun, salamat qalın və Ada futbolunu izləməyə davam edin. Hələlik.